Təhsil Nazirliyində tam özbaşınalıqdır. Ancaq korrupsiya halları bu nazirlikdə tüğyan edir. Kim yuxarıdan tapşırılırsa, kim rüşvət verirsə, həmin adamları saxlayır, bizim kimi adamları isə işdən çıxardırlar. Kanalımıza müraciət edən Gəncə şəhər sakini prezident mükafatçısı İlham Həsənov deyir ki, o 30 nömrəli məktəbdə direktor işləyib və onunla birgə 29 nömrəli məktəb direktoru Valeh müəllim də işdən azad edilərək əmrlərinə xitam verilib. Sabiq direktor deyir ki, Təhsil Nazirliyi kimi tapşırırsa, kim rüşvət verirsə, onları işdə saxlayır və onlar kimi savadlı müəllimləri isə işdən azad etdiyini bildirir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Hörmətli tamaşaçılar, hörmətli Azərbaycan xalqı, mən Həsən Ozan Musaoğlu, Gəncə şəhər 30 nömrəli tam orta məktəbin sabiq direktoru, Azərbaycan yazıçılar, jurnalistlər və Aşıqlar Birliyinin üzvü, Qızıl Qələm mükafatı laureatı, şair, 8 şiir kitabının müəllifi, eyni zamanda prezident mükafatçısı, dövlətə və dövlətçilə xidmət edən sədaqətli bir oğlu, Ulu Öndər Heydər Əliyin yaxın dostu və silahdaşını və mənimlə bərabər eyni dövlətə, dövlətçilə xidmət edən 29 nömrəli məktəbin direktoru Valeh müəllimi işdən azad edib əmrimizə qitam verdilər. 20-ci ilin dekabr ayının 30-unda. Əvvəlin qeyd edim ki, mən 30 nömrəli məktəbə direktor təyin olanda məktəbdə 19 sinif 330 şagird var idisə, hazırda məktəbdə 46 sinif 1200-ə yaxın şagird təhsil alır. Bu hamısı mənim təcrübəm sayəsində əmələ gəlir. Lakin bütün bunlara baxmayaraq əsas məqsədim odur. Onu demək istəyirəm ki, bizim əmrimizə xitam verildiyi təqdirdə Azərbaycanda Təhsil Nazirliyi 300-ə yaxın sıravi adi məktəb direktorlarını, o cümlədən Gəncədə 5 nömrəli məktəbin direktoru Bəhram müəllimi bizdən geridə olduğu halda onları işdə saxladılar. Məsələ budur ki, Təhsil Nazirliyi artıq bütün bunu bütün Azərbaycan bilir. Qoy bütün Azərbaycan da bilsin. Təhsil Nazirliyi kim yuxarıdan tapşırılırsa, kim rüşvət verirsə, həmin adamları saxlayır, bizim kimi adamları isə işdən çıxardırlar. Mən dəfələrlə cənab prezidentə 15 müraciət yazmışam, lakin bugünə qədər mənim müraciətlərimi cənab prezidentə qəsdən çatdırmırlar və ona görə də heç bir tədbir görülmür. Mən bugünlər bu çağırışı deməkdə məqsədim odur ki, bütün Azərbaycan xalqı bilsin ki, Azərbaycan Respublikası Təhsil Nazirliyində tam özbaşınalıqdır, tam biabırçılıqdır, ancaq korrupsiya halları bu nazirlikdə tüğyan edir. Xahiş edirəm bu barədə bütün xalqa çatdırır və ciddi tədbir görsünlər.